Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Britaniya mətbuatında şok iddia kadrovçular yaralı Rus əsgərlərini öldürürlər. Rusiya Prezidenti Vladimir Putin'in yaxınlığı ilə tanınan Çeçenistan lideri Ramzan Kadırov'un əsgərləri ilə bağlı yeni iddia səsləndirilib. Sfera az xəbər verir ki, Böyük Britaniyada çıxan Daily Beast qəzetində danışan şahidlər bir qrup Çeçen əsgərin Bıçanın şimal-qərbindəki Səhra xəstəxanasında Rus əsgərlərini edam etdiyini iddia edib. Rusiya müharibəsində də təbliğat vasitəsi kimi istifadə edilən Çeçen əsgərlərin Yablonska küçəsində yerləşən şüşə zavodunda yoldaşlarını öldürərək işgəncə otağı qurduqları iddia edilib. Qonşu İrpin şəhərinin şəhər şurasının üzvü, eyni zamanda Ukrayna ərazi müdafiə qüvvələrinin komandirinin müavini vəzifəsində çalışmış Artem Hurin Putin qoşunlarının ötən ay Ukraynadan çıxarılmasından sonra Bıçanın şimal-qərbindəki Barodyankaya ilk səfər edənlərdən biri olub. O bildirib ki, kadrovçular ağır yaralı Rus əsgərlərini oradakı böyük bir xəstəxanaya gətirirlər. Burada çox ağır yaralananları güllələyirlər. Bunu Kadırovun qoşunlarından başqa heç kim etmir. Xəbərə görə Hurin həmçinin Kadırovun əsgərlərinin qəsəbə sakinlərini edam etdiyini də iddia edib.